Salam, hər vaxtınız xeyirli olsun. Sonuncu OTK sınavında belə maraqlı bir sual var idi. Sualda deyilir ki, n sayda iç-içə çəkilmiş 8 bucaqlının təpələri şəkildəki kimi birləşdirməklə alınan qrafın qonşuluq matrisindəki sıfırların sayını müəyyən edin. Bu sualı gəlin belə izah edək. Biz görsək ki, burada hər 8 bucaqlıda neçə til var? 8 til var. Yəni baxın, saysaq 1, 2, 3, 4, 5, 6, 7, 8 til var. Baxın, bu birləşdirici tillərə mən hələ ki nəzər yetirmirəm. Düşünsək ki, hər fiqurda 8 til varsa, n sayda fiqur varsa, 8 vurulsun n sayda burada til var. İndi isə biz bu birləşdiricilərə nəzər yetirsək, görürəm ki, burada 1, 2, 3 bu ardıcıllıqla gedir. Hal-hazırda bizim gördüyümüz fiqurlar 4 ədəddir. Və 4 ədəd fiqurun başlanğıc təpədən, belə deyək, birləşdirici olaraq görsək ki, 3 dənə til çıxır. 4 fiqurdan 3 dənə til çıxır. Yəni, bu başlanğıc tutaq ki, bu A təpəsidir. A təpəsindən 1, 2, 3 dənə til çıxır. Və yaxud da bu B təpəsi isə buradan da 3 dənə til çıxır. Yəni, 4 dənə fiqur var və 3 dənə til var birləşdirici olaraq. Mən burada deyə bilərəm ki, 8n üstə gəlinsin, n çıxılsın 1, yəni buradakı tillərin, birləşdirici tillərin sayı, amma neçə dənə təpə varsa, o təpələrin sayı qədər. Neçə dənə? 8 dənə. Vurulsun 8. Bərabər. 8n üstə gəlinsin 8n çıxılsın 8. Burada olur 16n çıxılsın 8. Bu bizim tillərimizin sayı edir. Bizə ümumi 0, 1'ləri də tapmaq lazımdır burada. Çünki ümumi sıfırları axtarırıq. 0, 1'ləri tapanda gəlin sizə kiçik bir nümunə verim. Tutaq ki, bizim 2 ədəd belə bu qayda ilə birləşmiş qrafımız var. Bu fiqurumuz var daha doğrusu. Bu fiqurda neçə təpə var? Deyirik ki, bu fiqurda 8 təpə var. Və yaxud da mən bunu belə deyə bilərəmmi ki, fiqurlar düzbucaqlıdır. 2 dənə düzbucaqlı var, hərəsində 4 dənə təpə. Yəni 4 vurulsun 2 və onun da kvadratını tapanda eləyir 64. Biz yəni burada qonşuluq matrisini qursaq 64 dənə 0 və 1 var. Burada da 8 təpə var və n dənə fiqur var. Deməli 8 vurulsun n dənə təpə var. Bunların kvadrata yüksəltsək biz ümumi 0,1'lərin sayını taparıq. 64 n kvadratı. Bizim üçün artıq ümumi 0,1'lərin sayı məlumdur. Biz ümumi 0,1'lərin sayından 1'lərin sayını çıxıb 0'ların sayını tapa bilərik. Bəs 1'ləri necə tapırdıq? Bildiyimiz kimi bir til qonşuluq matrisində 2 ədəd 1 əmələ gətirir. Yəni belə desək ki, A təpəsindən B təpəsinə yol varsa, qonşuluq matrisində A'dan B'yə 1 yazılırdı, B'dən A'ya da 1 yazılırdı. Bizim ümumi tillərimizin sayı 16n çıxılsın 8'dir. Biz 2 vurulsun 16n çıxılsın 8 yazsaq, yəni 32n çıxılsın 16 yazsaq, bu burada bizim birlərimizin sayı olar. Qonşuluq matrisindəki birlərimizin sayı. Biz də dediyimiz kimi qayda olaraq ümumi 0,1'lərin sayından nəyin sayını çıxmalıyıq? Birlərin sayını. 32n çıxılsın 16'nı çıxsaq, yəni 64 n kvadratı çıxılsın 32n üstə gəlsin 16 nəticəsini almış olarıq. Burada doğru cavab Y variantı olmuş olar.